Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Arıçı sahilin Lirik Astara dağlarından yığılan tam təbii şahbalı. Bu baldan əldə etmək istəyənlər 050-872-7292 nömrəsi ilə əlaqə saxlaya bilərlər. Dünən saat 18:00 radələrində Azərbaycan-Ermənistan dövlət sərhədinin Zəngilan rayonu ərazisindən keçən hissəsində Ermənistan silahlı qüvvələrinin təxribat diversiya qrupu tərəfindən Azərbaycan Respublikasının dövlət sərhədini keçməyə cəhd göstərilib. Dövlət sərhəd xidmətinin mətbuat mərkəzindən verilən məlumata görə dövlət sərhəd xidməti tərəfindən görülmüş tədbirlər nəticəsində təxribat diversiya qrupunun Azərbaycan Respublikasının ərazisinə keçməsinin qarşısı alınmış və diversantlar geri çəkilməyə məcbur edilib. DSİXA bu hadisəni Ermənistan tərəfinin ölkələr arasında delimitasiya komissiyalarının yaradılması və müvafiq işlərinin aparılmasına qarşı yönəlmiş təxribat kimi dəyərləndirir. Ermənistan tərəfinin təxribatı ilə bağlı Rusiya Federasiyasının Federal Sərhəd Xidmətinin Ermənistandakı sərhəd idarəsinin nümayəndələri məlumatlandırılıb. Dövlət Sərhəd Xidməti bəyan edir ki, belə hal bir daha baş verərsə, tərəfimizdən daha ciddi tədbirlər görüləcək. DSİXA-nın yaydığı bir digər məlumatda isə bildirilib ki, Ermənistan Silahlı Qüvvələrinin Təxribat Diversiya Qrupunun üzvü hərbi qulluqçu Materesov Edward Arturovic Dövlət Sərhəd Xidmətinin əməkdaşları tərəfindən saxlanılıb. ATƏT-in media azadlığı üzrə nümayəndəsi Teresa Ribeiro aprelin 25-i və 26-sında Azərbaycanda rəsmi səfərdə olacaq. Səfər çərçivəsində Ribeiro-nun Azərbaycanın dövlət orqanlarının nümayəndələri, eyni zamanda jurnalistlər və vətəndaş cəmiyyəti fəalları ilə görüşləri planlaşdırılır. Səfər məqsədi Azərbaycanda Kiv azadlığı ilə bağlı vəziyyət, eyni zamanda qanunvericiliyi və onun tətbiqi təcrübəsini, jurnalistlərin təhlükəsizliyi məsələlərini və medianın pluralizmi və inkişafı məsələlərini müzakirə etməkdir. Bugün Rusiyada ard-arda bir neçə partlayış baş verib. Məlumatlara görə partlayış Rusiyanın Bryansk şəhərində yanacaq bazasında və hərbi hissənin ambarında baş verib. İki partlayış arasında bir neçə saniyə fərq olub. Digər bir partlayış isə dəmir yolunda olub. Məlumatlara görə partlayış nəticəsində dəmir yolu xəttində qatar və vaqonlar aşıb. Rusiya mətbuatının verdiyi məlumata görə Transneft Drujba şirkətinin yanacaq bazasında 10.000 tonluq, hərbi hissədə isə 5.000 tonluq yanacaq rezervuarları partlayışdan alışaraq yanıb. İddia olunur ki, Bryansk'da partlayışların səbəbi Ukrayna tərəfindən raketlərin atılması olub. Belə ki, iki ölkə arasında sərhəd cəmi 150 kilometr olub. Partlayış baş verən hərbi hissə isə Rusiya Müdafiə Nazirliyinin baş raket artilleriya hissəsinin 120-ci arsenalı olduğu deyilir. Ukrayna Rusiyanın Su-34 təyyarəsini vurub. Məlumatı Ukrayna Silahlı Qüvvələrinin Hərbi Hava Qüvvələrinin hava hücumundan müdafiə komandanlığı yayıb. Verilən məlumata deyilir ki, düşmən təyyarəsi Xarkov vilayətində məhv edilib. Məhv edilən təyyarə, hərbi hava qüvvələrinin hava hücumundan müdafiəsi bütün hava şəraitinə uyğun 2 yerlik Su-34 qırıcı bombardımancı təyyarəsidir. Məlumatlara görə təyyarə işğal altında olan Valakiya şəhəri yaxınlığında vurulub. ABŞ-ın dövlət katibi Antony Blinken və müdafiə naziri Lloyd Austin Ukraynaya səfər edib. Onlar səfərləri çərçivəsində Ukrayna prezidenti Vladimir Zelenski ilə görüşüb danışıqlar aparıblar. Görüş barəsində özünün Telegram kanalında məlumat verən Zelenski deyib ki, onlar görüş zamanı Ukraynaya yardım, Rusiyaya qarşı sanksiyaların gücləndirilməsini müzakirə ediblər. Daha sonra Vladimir Zelenski ABŞ-a Ukraynaya göstərdiyi müdafiə yardımı maliyyə dəstəyinə görə təşəkkür edib. Rusiya prezidenti Vladimir Putin baş prokurorluğun əməkdaşları ilə görüşərkən bildirib ki, Rusiya Federal Təhlükəsizlik Xidməti məşhur rusiyalı jurnalistlərdən birinin ölümünün qarşısını alıb bununla yanaşı. O, qərbin rusiyalı jurnalistləri öldürmək üçün Kiyevə xüsusi dəstə qrupları göndərdiyini deyib. Putin bildirib ki, FSB bölmələri Rusiyanın məşhur jurnalistlərindən birinə hücum edərkən onu öldürməyi planlaşdıran terror qruplaşmasının fəaliyyətinin qarşısını alıb. Prezident bildirib ki,
indi bunu inkar edəcəklər, lakin tapıntılar və sübutlar təkzib edilməzdi. Putin bütün bunlarda ABŞ-ın Mərkəzi Kəşfiyyat İdarəsini günahlandırıb. Interfax xəbər agentliyi isə məlumat yayıb ki, milliyyətçi qrupun üzvləri Rusiya hökuməti tərəfindən saxlanılıb. Məlumata görə onlar Vladimir Solovyovu hədəf alıblar. Sosial şəbəkənin erməni segmentində Xankəndi ilə bağlı maraqlı informasiyalar yayılıb. Separatçıların adından yayılan məlumatda iddia olunur ki, Xankəndi şəhərinin əhalisinə xəbərdarlıq edilib, bildirilib ki, aprelin 30-na kimi onlar təxliyə olunacaqlar. Sözü gedən informasiya sosial şəbəkənin erməni segmentində şok effekti yaradıb və böyük təşvişə səbəb olub. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.